Hər vaxtınız xeyirli olsun. Hər birinizi salamlayırıq. Bakı Retro FM və Mədəniyyət Nazirliyinin təqdimatında Sənətin Səsi efirdədir. Hər zaman olduğu kimi saat 1-i göstərirsə, bu da o deməkdir ki, Sənətin Səsinin vaxtıdır, zamanıdır və yenidən vaxt yetişdi ki, biz sizinlə yenidən görüşə gələn. Niyə biz? Çünki hər dəfə əlbəttə ki, bizim verilişimizi gözəlləşdirən, daha da maraqlı, yadda qalan edən bizim qonaqlarımızdır, bizim gözəl sənət adamlarıdır. Və bugünkü qonağımıza gəldikdə düşünürəm ki, bugün verilişimizi həm də öz səsi ilə bəzəyəcək bir sənət adamı bizim bugünkü qonağımızdır. Əməkdar artist, səs və teatr aktrisası, hər birimizə doğma insan Nəcibə Hüseynova. Xoş gəlmişsiniz Nəcibə xanım. Çox sağ olun. Necəsiz? Əhvalınız necədir? Sentyabr gəlib, şükür. Yeni mövsüm başlayır. Başlayır, hə. Vaxt elə ötür ki, bellər ötür dalbada. Doğma gələn bir səs, düşünürəm dinləyicilərimiz də artıq hardasa ilk sözlərindən, ilk cümlələrindən duyacaqlar, hiss edəcəklər ki, o məlahətli səsin sahibini. Çünki doğrudan da həm teatrda, kinoda və bu gündə həm də dublajda çox böyük işlər görürsüz, görmüşsüz. Amma biz Bakı Retro FM olaraq Sənətin Səsi verilişində biz sənət adamları ilə onların əlbəttə sənət yoluna nəzər yetirərək bir qədər əvvəldən başlayırıq, nəzər yetiririk. Düşünürəm ki, əlbəttə sizi tanıyanlar tanıyır, amma bir qədər də qoy Bakı Retro FM dinləyiciləri də sizi yaxından tanısın. Çünki səs hər şey demək deyil, amma çox şey deməkdir. Necə oldu bu sənətə, sizin gəlişiniz necə oldu, necə baş verdi? O səsi sizdə kim aşkarladı və yaxud da o istedadı kim gördü? Siz konkret olaraq dublajı nəzərdə tutursunuz? Yox, ümumiyyətlə. Çünki bəli, sənətə, həm aktrisalığa, həm əlbəttə teatr sahəsinə, kino sahəsinə, əlbəttə aktyor üçün də, aktrisa üçün də, yəni o istedaddan, fitri istedaddan əlavə aktrisada da səs önəmli bir faktordur. Əlbəttə, əlbəttə. Bilirsiniz, ümumilikdə belə götürsək, adətən hamı deyir ki, uşaqlıqdan arzum var idi filan. Elə bil arzum yox idi mənim. Amma biz üç bacıydıq. Hər bizə qonaq gələndə, yəni yaxın adamlarımız, elə bil ki, üç bacı çıxış eləyirdik. Özü də belə elan eləyirdik də, o Bəxtiyar filmindəki kimi. Çıxış eləyir Hüseynova bacıları. Hüseynova bacıları. Bəli, birimiz mahnı oxuyurdu, birimiz şeir deyirdik, nə isə. Bizə də əl çalırdılar və yaxud xırda-mırda nə isə bir hədiyə verirdilər, biz də ruhlanırdıq. Yəni bizdə belə bir şey vardı ailədə. Bəli. Sonra məktəbdə oxuduqda mən pis oxumurdum, aha, yəni yaxşı oxuyurdum. Böyük ümidlər verirdim evdəkilərə və müəllimlərimə. Hamı elə bilirdi ki, mən ya riyaziyyatı, ya fizikanı seçəcəyəm. Sonra xarici dil məndə yaxşı qavranırdı, mən alman dilini keçirdim. Və hətta Moskvadakı bir, necə deyim, İnstitut idi, universitet idi, artıq yadımda deyil. Onlarla elə bil əlaqə saxlayırdım, yazışırdım. Yəni hələ belə tərəddüd eləyirdim də, fikirləşirdim konkret hara verəcəyim sənətlərimi. Amma belə oldu ki, məktəbə gəlib getdiyim yolun üstündə bir mədəniyyət sarayı var idi. Orada elan yazılmışdı ki, dram dərnəyinə qızlar tələb olunur. Nəsə bunun üstündən keçdim. Amma bizdə bir xadimə var idi. Bir gün gəldi dərsdən sonra, biz yığışırdıq getməyə. Bu gəlmişdi otağı yığışdırmağa və bir daha bu qadın dedi ki, ay qızlar, bəs burada yaxındadır Mədəniyyət Sarayında dram dərnəyi var. Getmək istəmirsiniz, bir gedin özünüzü yoxlayın da. Nəsə belə bir şey. Bir gün belə beynimə vurdu ki, bir gedim niyə də. Niyə də yox? Hə, getdim. Nəsə getdim, məni çox yaxşı qarşıladılar. Dərhal da oturdum, bunların məşqlərinə baxdım və dərhal mənə dedilər ki, sabah biz burada tamaşa oynayacağıq, istəyirsən gəl. Mənə də maraqlı gəldi ki, aha, tamaşa olacaq, nə yaxşı. Gəl, səni də səhnəyə çıxardacaq. Qaldım belə məni, məhələ, indi gəlmişəm, heç bilmirəm nədir, nə deyil. Nə isə belə oldu ki, gəldim.
Mən ertəsi gün gəldim, evdə də dedim ki, bəs mən gedirəm, orada tamaşa var, gedəcəyəm baxmağa. Həm də mənə dedilər ki, səhniyə çıxardacaqlar. Hamı qaldı belə ki, sən hara, sən hara, bu nədir? Dedim, bəs icazə verin də, mən gedirəm də, marağım var. Nəysə, gəldim, məni giyindirdilər, başıma da nəsə parik taxdılar, üzümü qrimlədilər. Haradasa evdə o köhnə şəkil məndə qalmalıdır. Hə, ilk dəfə məni giyindirib, bəli. Nə tamaşası idi? 5 manatlıq gəlin. Aa. Musiqili bir tamaşa idi. Bəli. Hə, mənə də dedilər ki, çıxacaqsan səhniyə toy səhnəsində. Də, çoxlu adam olsun da, kütlə. Aa. Belə. Qalmışam belə ki, bəs mən çıxım neyniyim? Dedilər, elə bir şey eləmək lazım deyil. Sadəcə cəmaatla çıxarsan, sonra da bax da gör, kim neyniyir, sən də elə bil ki, qayna qarışı da bunlara. Belə bir, belə deyək də, elə bil ki, rejissorun, belə deyilər, qoyduğu zadaça. Yəni belə. İndi biz çıxmışıq səhniyə, baxıram sağa, sola, musiqi də çalır filan. Öz-özümə fikirləşdim, toyda neyniyirlər, rəqs eləyirlər də. Başladım oynamağa. Nəysə, bu mənim ilk debütüm oldu, səhniyə çıxışım. Hamı da qaldı, gördüm, gözüm sataşdı, gördüm kulisin arxasında, kulisdə rejissor dayanıb gülür. Baxır mənə, gülür, belə eləyir ki, hə, nə yaxşı. Demək ki, o həyəcan olmadı sizdə. Olmadı, hə. İtirmədiniz özünüzü. Özümü itirmədim. Bu da artıq bir, o, tarifə bir işarə idi ki... Bəli. Yəqin ki, aha, bundan sonra nəyəsə çıxmışıq, hamı mənə təbrik eləyir, belə filan. A, sən nə yaxşı qızsan, sən nə yaxşı çıxdın elədin. Mən də bilirim, düz eləmədim. Yo, niyə? Toydu da, əlbəttə, cəmat rəqs eləyirdi, öz arasında söhbət eləyir, danışır, gülür. Yəni, bu belə keçdi. Sonra mənə dedilər ki, gələrsən, biz səni götürürük. Aha. Mən də biz məktəb belə filan dedilər, nə olar dərsdən sonra. Onsuz da burada cəmaatın əksəriyyəti işləyəndir. Bu həvəskarlardır da. Bunlar işdən sonra gəlir, biz məşqləri işdən sonra eləyirik axşamlar. Uzun sözün qısası gəldim. Bəli. Mən gəldim dərniyə, bir. Sonra elə oldu ki, elə həmin tamaşada məni baş qəhrəmana dublör verdilər. Aha. Hə, orada bir musiqi müəllimi də var idi. O bizlə, deməli, mahnıları məşq eləyirdi. Oxumağa, mən də qaldım belə, mənim səsim var. Nəsə bu bir oxudum, iki oxudum, qulaq astı, dedi, oxuyacaqsan. Axır ki, bu rolu verdilər mənə. Onu da oynadım və ard-arda elə bil ki, təxminən bir ilə yaxın mən bu dərnəyə getdim, gəldim. Və elə oldu ki, biz müxtəlif məkanlarda çıxış eləyirdik. Orada artıq bizim aktorlarımız, belə deyək də, artıq bu gənc tamaşaçılar teatrında, bizim o milli dram teatrında çalışan gənc, cavan aktorlarımız da gəlib gedirdi. Yəni, bunlar bu dərnəyin müəllimini tanıyırdılar. Nə vaxtsa, yəqin ki, bunlar da oranın üzvü olub. Əlaqələri var. Əlaqələri var, maraqları da var idi ki, baxaq görək, kimlər var, yenə kimlər yetişir. Yeni istedadlar. Bəli. Nə zaman o görkəmli bizim teatr, kino aktorları ilə sizin görüşünüz oldu və ilk tanışlığınız kim ilə? Deməli, bu dərnəkdə ola-ola rəhmətlik Ələbbas Qədirov, bizim o aktorumuz, bəli. Hətta hansısa bir tamaşada o məni qrimlədi də. Hətta? Hətta, bəli. Sonra elə onun qohumu idi, Ənvər müəllim var idi, o həm də institutda dərs deyirdi. Çox təəssüf ki, soyadını unutmuşam. Onunla mən ümumiyyətlə tərəf müqabili olmuşam, çıxış eləmişəm, oynamışam. Yəni, sonra bu uşaqlar hamı məni elə bil ki, dəstəklədilər, dedilər ki, hazırlaş, biz sənə kömək edəyərik, yəni institutda daxil olmağa. Və elə də oldu, mən həmin ili institutda daxil oldum. Və aktorluq? Aktorluq, bəli, aktor, dram və kino aktorluğu fakültəsinə daxil oldum. Başladım oxumağa və orada da elə birinci kursdan həmin Ələbbas Qədirov səhnə danışığı müəlliminin asistenti idi. O da məni ilk dəfə olaraq televiziyaya apardı. Və orada mən Kəmal Xudaverdiyev, bəli, ay Allah, sonra kim? Əminə Yusif qızı,
Sonra elə Əl-Abbas müəllim özü, yəni qiraətçilərimizin onlarla bir yerdə mən tərəf müqabili olaraq televiziya tamaşasında çıxış elədim. Hələ tələbə ikən. Və o hansı televiziya tamaşası idi? Oy, dəqiq deyə bilmərəm, amma Mirzə İbrahimovun yaradıcılığına həsr olunmuş bir veriliş idi. Bəli, orada tamaşalar oynanılırdı. Necmə xanım, ümumiyyətlə yaradıcılığınızda teatr, kino və eyni zamanda peşəkar dublyaj səs aktyorusunuz, həm də aktrisasısınız. Amma belə deyək də, vərəqləyərkən yaratdığınız obrazlarda olub, Şahmar Ələkbərovla olan fotonuz mənim çox diqqətimi çəkdi. Belə deyək də, çox həqiqətən də bu aktyora çox böyük rəğbətim var. Çox sevirəm aktyorun yaratdığı obrazları. Necə xatırlayırsınız o insanı və digər aktyorlar? Məsələn, Həsən Ağa Turabov, onunla da iş birliyiniz olub. Bəli, o xatirələri də danışaldı. Həsən Əbluç, bəli. Bəli, bəli. Bilirsiniz, institutda oxuduğum illərdə Həsən Əbluç bir müddət səhnə danışığından dərs deyib. Həsən Ağa Turabovla bizi rəhmətli səhnə danışığı müəllimimiz var idi. Oy Allah, estağfurullah. Müxlis Cənizadə. Bəli. O, deməli, bizim görkəmli aktorları bizlə görüşə dəvət eləyirdi tez-tez. Ustad dərsləri sanki keçirilirdi. Hökmə Qurbanova ilə bizim görüşümüz olub. Həsən Ağa Turabovla eyni zamanda. Yəni, oradan bizim artıq haradasa belə ünsiyyətimiz başlayıb. Bəli. Sonra mən Lənkəran Dövlət Dram Teatrında işləmişəm. Yəni, təyinatla, bəli, bizim elə qrupumuz orada o teatrın təməlini qoydu. Biz o teatrın ilk təməllilərdən olmuşuq. Bəli, biz o teatrın açılışını, yəni təməlini biz qoymuşuq. Mən bir müddət işlədim, sonra qayıtdım Bakıya və daha teatra getmədim. Çox üzr istəyirəm, artıq uşağım var idi, o da balaca idi. Yəni, bilirdim də teatrda məşqlər, tamaşalar, sonra ağır olur, qrafik. Səyyar tamaşalar, harasa gediş-gəliş filan getmədim. Kino studiyaya düşdüm, orada mən təsadüfən düşmüşdüm. Yəni, elə bir fikrim heç vaxt olmayıb ki, mən kinoya çəkilim, kino studiyada işləyim. Dublyaj ümumiyyətlə heç belə fikrimdən də keçmirdi ki, belə bir şey var, dublyaj var. Təsəvvür eləyin. Aha. Hə, və bura mən gəldim. Kiçik indi bir təzə simadır da. Kiçik süjetlərə, Mozalan süjetlərinə biraz çəkildim. Sonra birinci filmimə təsdiq olundum. Tənha Narın Nağılı. Aha. Bəli, o filmə düşdüm. Orada da artıq kinoda öz sözünü demiş aktorlarla ünsiyyətdə oldum. Yəni tərəf müqabili oldum. Şükfə Yusupova, Rasim Balayev, rəhmətlik Yaşar Nuri. Yəni belə adamlar. Bəli, mən onlarla tərəf müqabili oldum. Hə. Ondan sonra biz öz maaşımızı qazanmaq üçün bizi dublyaja, kütləvi səhnələri canlandırmaq üçün, yəni səsləndirmək üçün və ümumi hay-küy salmaq üçün belə deyək də. Və xırda-mırda rollar yazmaq üçün cəlb eləyirdilər bizi və eləcə də xırda-mırda rollara çəkilməyə, yəni biz öz maaşımızı özümüz qazanırdıq deyə belə bir şey var idi. Və orada da ilk dəfə mən çox yerdə danışmışam bu barədə. Bircə kəlmə mənə deyiblər ki, yaxınlaş mikrofona, salam deyərsən. Dedim, baş üstü. Aktris ağzını açdı, salam deyəndə mən də ondan bir yerdə salam dedim. Belə keçdi, getdi. Növbəti dəfə mənə bir 3-4 kəlmələk rol vermişdilər. O Rasim Ocaqov vermişdi sizə oyunu? Yox, yox. Biz ümumiyyətlə Sovet məkanında çəkilən filmləri dublyajını eləyirdik Azərbaycan dilinə. Və növbəti dəfə belə bir film var idi, ay Allah, neysə də adı yadımdan çıxıb. Baş rollarda, deməli, rəhmətlik Şahmar Ələkbərov və Əminə Yusif qızı idi. Orada onlarla ünsiyyətdə olan bir cavan qız rolu var idi. Kiçik bir epizod idi. Mənə o rolu vermişdilər. Onda mən, bəli, siz dediyiniz kimi o Şahmar müəllimin, Əminə xanımın böyük dəstəyini hiss elədim. İkisi də mənə ürək dirək verdi. Mən çox həyəcanlanırdım. Nəbzim hətta elə bil beynimdə vururdu. Təsəvvür eləyin.
nəfəsim daralırdı həyəcandan. İkisi də belə çiynimdən vurdu ki, narahat olma, yazacaqsan, hər şey yaxşı olacaq. Və həqiqətən də mən onun öhdəsindən gəldim. İkisi də çox belə gülər üzlə, xoş belə rəftarla mənə dedilər ki, çox yaxşıdır, əladır, heç narahat olma. Yəni dublyaja bəlkə də bu vəsiqə qazandığınız belə deyək də film, o Şahmar Ələkbərovun Əminə Yusifqızı ilə birlikdə olan iştirak elədiyi, bəli, onlarla tərəf müqabili olduğum bir bəli, film oldu. Bəli. Ondan sonra mənə dərhal ikinci dərəcəli böyük rollar etibar olundu və yavaş-yavaş artıq böyük rollar mənə etibar elədilər. Belə mən beləcə başladım dublyaj işinə. Bəli. Sonra Rasim Ocaqov mənə ilk dəfə səsləndirmə verdi. Bəli, bax mən onu qeyd etmək istəyirəm ki, onda o da bir yeni bir səhifə idi. Bəli, o yeni bir səhifə idi. Sizin yolunuzda, yaradıcılığınızda. Biz qayıdacağıq, bunu daha geniş danışacağıq. Çünki elə dinləyicilərimizə də söyləyim ki, həmin Rasim Ocaqov böyük, görkəmli rejissorumuzun yaratdığı filmlər bugün dillər əzbəridir və orada təxminəni dublyaj edən Nəcibə Hüseynovanın bax bu işindən də danışacağıq. Əslində reklam arası da bizim Nəcibə xanımın çox maraqlı bir diskussiyamız gedirdi və bütün bunlardan istərdim ki, çatdıraq, bütün hər şeyi danışaq, amma o görkəmli sənətkarlarla bağlı xatirələri istərdim yekunlaşdıraq. Daha sonra keçdalıq o növbəti etap Rəsim Ocaqova. Bəli. Deməli, bayaq dediyim kimi, bu bizim öz çəkdiyimiz, bizim Azərbaycan filmi çəkdiyi filmlərdə səsləndirməyə mən başlayanda Rasim Ocaqovla daha çox işləmişəm. Yəni artıq bu dəfələrlə bir çox verilişlərdə səslənib, amma ilk dəfə Atları Yəhərliyin filmində bu baş verib. Bizim bəli, iki gözəl sənətkarımız rəhmətli Həsən Turabovla Əbdül Mahmudovun, Şeyx Əbdül kimi hamının tanıdığı, bəli, onların mənə etibar elədiyi kiçik bir rus qadını obrazı var orada, filmi görənlər bilir. İlk dəfə mən onu səsləndirmişəm. Yəni, hə, yəni orada özümü sınamışam səsləndirmədə. Amma daha çox Ocaqovla işləmişəm. Ondan mən bəlkə, nə bilim, bir 5-6 filmi səsləndirmişəm. Onun da məni ilk dəfə çağırdığı film olub Park filmi. Park filmi. Orada bəli, qısaca yenə də kiçik bir epizod olub. Ondan sonra o məni Özgə Həyat və yaxud Özgə Ömürdür. Yox, Başqa Həyat adlı başqa bir həyat film vardı. Orada da rus aktrisası Irina Kupçenko oynayırdı. Böyük bir rol idi. Kişi rolunu da Kalyagin oynayırdı. Deməli, Həsən Ağa Turabov onu səsləndirirdi Azərbaycan dilində. Mən də bu qadını, Irina Kupçenkanı, bizim orada elə bil ki, tərəf müqabili olmuşuq. Rasim Ocaqovun ümumiyyətlə yaradıcılığında hər bir film ayrıca bir doğrudandır, mövzudur. Ayrıca bir veriliş həsr etmək olar. Amma madəm ki, bizim belə deyək də bu verilişə çərçivələrə sığdırmalıyıq. Park filmi olsun, istər təxminə filmi, biz bütün bunlardan danışarkən həm də əslində təxminə filmindən öncə Ölsən Bağışla filmində. Siz gözəl aktrisamız Güzar Qurbanovanı səsləndirmişsiniz. Mən düşünürəm, sizinlə söhbətdən sonra mən bir daha yenidən o filmə qayıdacağım. Yenidən Güzar xanımın oradakı səsini dinləyəcəm. Əslində mövzu da orada bayaq sizinlə danışdığı biz bunu rejissorun tamaşaçıya buraxdığı bir seçim var idi. Bəli. Ki hər kəs istədiyi kimi o sonluğu qəbul etsin. Və Gülzar Qurbanova əslində çox gənc bir xanım idi. Çox, çox gənc idi o vaxtı. Mən sual verdim Rasim müəllimə ki, Rasim müəllim aktrisa əziyyət çəkib, rol oynayıb, bəs niyə özü-özünü səsləndirməsin? Baxdı belə, dedi ki, o indi çox cavandır. Mən istəyirəm bir balaca ona yaş artıraq. Yetkinlik yaşına çatmamış. O məqsədlə, bəli, ona görə o mənə həvalə elədi o rolu səsləndirməyi. Və ondan sonra da yenə filmlər olub. Bəli. Arada hətta mən başqa rejissorların filmlərində səsləndirmişəm. Elə bax dediyim Bəli. Əbdül Mahmudovun çəkdiyi
Qatarda ölümdür, nə isə belə Aha. bir film var idi. Orada da mən rus dramasının bir aktrisası çəkilmişdi. Onu mən səsləndirmişəm. Sonra Şahid Qız filmi var idi. Bizim gözəl aktrisamız Sənubər xanımı səsləndirmişəm. Sonra Qəzəl xan filmində Aha, onun kimi? İkinci həyat yoldaşı var idi. Bəli. Yox, estağfurullah, Əli birinci. Aha. Əli Ağa Vahidin birinci İlk həyat yoldaşını siz səsləndirmişsiniz. İlk həyat yoldaşını mən səsləndirmişim. Bəli. İkincisini elə Həmidə xanım oynayıb, özü də özünü elə səsləndirib. Özü də səsləndirib. Bəli. Onu sonra Sonsuz Gecə filmi var. Düzdür, o uzun müddətdir göstərilmir, amma Hı-hı. bilmirəm, bəlkə YouTube-da var. Orada Mehriban Xanlarovanı mən səsləndirmişəm. Aa. Onun gəncliyini çox maraqlı, çox qəşəng bir mövzuda çəkilib. Onu da Şahmar Ələkbərov çəkib o filmi. O çünki rejissor kimi də filmi çəkmişdi. Bəli, o deməli bizim bu repressiya dövründə millətin başına gətirilən o bəlaları göstərmək istədi. Aa. Və bu filmdə var. Bir ailənin timsalında ümumiyyətlə bizim millətin başına gələn müsibətləri göstərmək istədi və elədi də bunu. Amma çox təəssüf ki, tamaşaçılar o vaxt 90-cı illəri idi. Yəqin ki, hamının bu gərgin vaxtı idi. Bəli, çətin illər idi və bizim qadınlarımız onu düzgün qavramadı, düzgün qəbul eləmədi o filmi. Sadəcə üzdə görünən bir şeyi gördülər və hayküyə qalxdılar. Hmm. Çox böyük belə bir səsküy oldu ki, bu nədir, bizim qadınları niyə belə göstərirlər, məyər biz beləyik filan. Daha dərindən heç kim düşünmədi ki, bizim qadınlar deyili o dövr, o zamanı tələb göstərir. Bəli, bizim cəmaat, nə qədər ailəmiz bizim, yarımçıq qaldı. Nə qədər bizim ailələrin, gözəl, ziyalı ailələrin evladları başsız qaldı. Bəli. Və onların aqibəti necə oldu? Bilinmir. Amma onlardan birinin nümunəsini mən sizə deyim. Buyurun. Bəli. Turan Cavid. Hmm. Böyük Cavidin qızı şəxsən mənə dərs deyib. Bəli. Və o qadının Talihi. Özünün də talihi, bəli, hə, heç də yaxşı olmayıb. Bəli. Özünün, qardaşının. Onlar iki uşaq tək qalmışdı, tənha qalmışdı. Bəli. Heç kim onlara yaxın getmirdi ki, düşmən evladlarıdır. Bəli. Amma əslində nəyə düşmən idi? Bəli. Bu da doğrudan da geniş bir, ağır bir tarixi mövzudur. Yəni, bax, o film də o dövrü göstərirdi. Bəli. Və orada Mehriban Xanlarovanın yetkinlik yaşlarını, cavan bir qızın Aa. Başına gələn müsibət, ana, ata hamısını apardılar. Bu 6 yaşında uşaq tək qalıb. Bəli. Onu da qonşu erməni qadını götürür. Və onu elə böyüdür ki, sonra o qızın vasitəsilə pul qazanır. Bəli. Aydındır da Bəli. Nə? Yəni o uşağın nə günahı var idi? Düzdür, nə qədər çətin olsa da bu da tarixidir. Bəli. Tarixdir bunu da. Hər halda filmlərlə, o tarixi filmlərimiz olsun, bu rejissorlarda da əslində nə qədər çətin olsa da onlar onu tamaşaçıya çatdırmalıdır. Çatdırmaq, bu da rejissorun bəli. Bir missiyası. Və çox heyif, bəli. Mən çox istərdim ki, o film yenidən qayıtsın ekranlara. Sonsuz gecə. Bəli, bunu Hı-hı. düzgün qavramaq lazımdır, düzgün Bəli. Başa düşmək lazımdır. Yəni, orada da həmin o məsələyə toxunub ki, erməni qadını, azərbaycanlı uşağı necə böyütdü, Hı-hı. necə tərbiyə verdi ona. Anladım. Mən istərdim Rasim Ocaqovun filmlərinə qayıdarkən. Bəli. Biz bu filmə toxunmaya bilmərik, Təxminən filminə. Əslində, o Ölsən Bağışla filmi ilə bağlı... Mənim də hardasa öz, hər bir tamaşaçının öz fikirləri var, o Gülzar Qurbanovada. Əslində, rejissorun da böyüklüyüdü ki, tamaşaçıda, məsələn, məndə bir nifrət oyatmışdı. Ki, məsələn, o xanımın o cür etməməyini mən tərcih edərdim ki, elə etməsəydi daha sonluq bəlkə başqa cür olardı. Eynən Təxminə filmində də, burada da seçim insanın özünə buraxılır. Ən çox da məni belə deyək də düşündürən məsələ ki, o Fəxrəti Manafovun, o Zaurun Təxminəni avtomobildə gördükdə,
orada sual yaranır. Görəsən o idi, o idi yoxsa ya, o, o deyil. Və o qatar gəlir deyənin onun qarşısında. Şəxsən mən düşünürəm o deyildi. Və sizin ümumiyyətlə bu filmlə bağlı xatirələriniz və mən bildiyimə görə aktrisa Meral Konrad özü istəmişdi ki, onun səsi rejissordan çox hətta deyir özü təkidlə ki, yəni Türk aktrisasıdır. Və yox, bunu mən eşitməmişim sözün düzü. Aha. Amma siz təsəvvür eləyin, düzdür. O mətni öyrənirdi, bəli, əzbərləyirdi, aha, amma tələffüzü deyil. Bəli, özü hiss edirdi ki, onu o cür vermək düzgün olmazdı. Ham Azərbaycan dilində danışır, təxminə də Azərbaycanlıdır. Çox seçiləcəkdi, çox fərqlənəcəkdi. Əlbəttə. Və siz bayaq bir gözəl fikir söylədiniz ki, Rasim Ocalov tanınmamış çok bir səs. Tanınmamış, bəli, tanış olmayan səsə etibar elədi o rolu ki, tamaşaçı o səsi həmin aktrisanın öz səsi kimi qavradı, ayırmasın, qəbul elədi, yəni, bəli, ayırmadı, bəli. Heç kim düşünməsin ki, aa, filan kəsin səsidir, filan kəsin səsidir. Mən də uşaqlıqda əslində müəyyən yaşa çatana qədər elə düşünürdüm ki, o elədi ki, aktrisanın səsidir, bəli, sizin bəli, səsiniz əslində. Bəli. Bəli. Mən indi bir şey deyim, deməli, bizdə dublaj şöbəsi var idi da kino studiyada, bəli, orada işləyən hətta rejissor, asistentlər, yəni bizlə daim təmasda olan adamlar da, bəli, yəni ünsiyyətdə olan adamlar hətta mənim özümlə sual vermişdilər mənə ki, bilmirsən onu kim səsləndirib? Təsəvvür eləyirsiniz? Mən əvvəl qaldım belə ki, yəqin bu zarafat eləyir məndən. Mən də bilirəm, nə bilim, tanımıram. Təsəvvür eləyirsiniz? Yəni bu elə alınmışdı ki, heç kim tanımırdı. Bəli, çox. Heç kim bilmirdi ki, o təbii mənə alınmışdı, bəli. Mənə hərdən sual verirlər. Necə oldu ki, sizi yəni bu səs elə bir başqa cür səslənir? Təbii ki, həm özüm bir filan qədər cavan idim onda və sonra o elə bir roldu ki, onu ümumiyyətlə işləyəndə belə işləyirik biz. Öz süzgəcindən keçirməsən, öz içindən onu yaşamasan, o yaxşı alınmaz. Yəni, deməli, mən özüm də orada tam başqalaşmışam və hətta səsim də başqa cür səslənib. Mən belə başa düşürəm ki... Özünüz razı qalmışsınızmı o zaman? Yəni, yaraşdırmışsınızmı? Mən ümumiyyətlə işləyəndə, istər dublaj olsun, istər səsləndirmə olsun, çalışıram o personaja uyğunlaşdırım səsimi. Əgər o məndə alınırsa, görürəm ki, hə, yaraşır ona o səs, deməli, yaxşıdır. Yaraşmırsa, o musiqidə var, disonans sözü bəli, var. Bəli. Səs özü üçün, görüntü özü üçün. O, deməli, çox pis bir işdir. Rəhbət yaratmalıdır. Bəli. O elə olmalıdır ki, heç bir tamaşaçıda o his yaranmasın ki, nəsə o deyil, nəsə uyğun gəlmədi, uyğun gəlmir, hə, qulağa yatmır, bəli, tək onun sinxronunu demirəm, ha, ümumiyyətlə səs tembrinin onun o müəyyən bir halda düşdüyü vəziyyətə uyğun gəlmirsə, deməli o yaxşı alınmayıb. Əgər hər şey üst-üstə düşürsə, deməli bu iş uğurlu alınıb. Bəli, həqiqətən də uğurlu alınıb, yəni həm o rejissorun, həm aktyorların, həm dublaj edənlərin sizin, yəni çox böyük nailiyyətdir. Yəni bugün həmin filmi, həmin o səsləri eşidəndə, yəni insana o qədər doğmadı, o qədər yaxındı. Heç xahiş ediblərmi sizdən o səsi? Eləyiblər. Çox vaxt, hə, inanırsınız. Xoşlamıram mən belə bir şeyi. Aha. Əvvəla, o bayaq dediyim kimi, illər keçməyi bir yana yox. Bəli. Axı, həmin o vəziyyət deyil. Başqadır, mən onu yalandan niyə eləyim? Başa düşürsünüz, yalandan səs oynatmaq. Bir də var ki, bu daxildən gəlir, özü gəlir. Bəli. Yəni, o vəziyyəti alırsan, yaşayırsan o vəziyyəti, təbii ki, sənin səsin də başqa cür səslənir. Bəli. Yəni, vəziyyət də düzgün alınır. Yəni, hədəfə vurursan. Amma elə belə də əlbəttə oynamağa nə var? Xoşlamıram mən elə şey. Ümumiyyətlə, film barədə sizin özünüz üçün bu təxminə bir qadının həyatda yaşadıqları, anarın, yazıçı anarın, bəli, senaryosu. Mən ümumiyyətlə, haradasa deyəsən demişdim bu barədə, haradasa mənim ona yazığım gəlirdi. Bəli.
bir qadın kimi. Yazığım gəlirdi, çünki onun həyatı alınmamışdı. Bəli. Yaxşı deyildi, nə mənada. O, ərli qadın idi, amma xoşbəxt deyildi. Bəli. O, daim elə bir ki, axtarışda idi. Mən belə başa düşürəm. Sonra evladı yox idi. Hı-hı. Əgər heç olmasa evladı olsaydı, bəlkə də o özünü övladına həsr eləyərdi. Həyatını. Sonra pis vərdişlərdən uzaq olardı. Gözəl qadınlar ümumiyyətlə həmişə hamını cəlb eləyir özünə və hərə bir cür, bir cür hərə, söz. Bəli, bir niyyətlə yanaşır. Təəssüf. Və oldu, olmadı, onun arxasıca mütləq nələr danışılır. Yəni, həyatdır bu. Bəli, həyat da budur bəli, da. Bəli. Həqiqətən belədir. Yəni, mənə elə gəlir ki, Anar da bunu göydən götürməyir əlbəttə, ki. Əlbəttə. O da dünya görüşlü bir insandır və müəyyən onun özünün də tanıdığı adamlar var idi. Bəli, yəqin bəli. Ki, bu da mən belə başa düşürəm, hansısa ümumiləşdirilmiş bir obrazdır. Yəqin tanıdığı, gördüyü, bəlkə eşitdiyi. Bir çox qadınların yaşaya bilmədiyi və yaxud da əksinə yaşadığı o həyatdakı problemləri o bir insanın simasında göstərdi. Mənə elə gəlir, ümumiyyətlə belə olmalıdır. Bəli, bəli. Orada ən çox siz dediniz, yazığınız gəlirdi xanım qadına. O küçədən vağzalı səsi gələndə onun... Bəli, bax, mən deyicidim bu dəqiqə. Hə? Həsrətlə baxıb deməyi var idi ki, mən də istərdim. Mən də. Deyir, amma səndə olacaq. Yenə də o sevdiyi insana, o bəli. Bilirdi ki, nə vaxtsa o zaurda o olacaq. Bəli. Bəli. Bu da o qadının sevdiyini necə xoşbəxt olmasını istəməsindən. Bəli. Həm orada, həm də bir yer var orada. Kafedə otururlar, deyirlər ki, mən yaxşı insan olsaydım sənə deyərdim ki, çıx get, evlən, ailə qur, evladın olsun. Bəli. Haradasa dərk edirdi səhvlərini. Güya zarafatla deyirdi, amma orada həqiqət, həqiqət var idi. Bəli. Və həqiqətən də belə idi. Sona qədər də, yadınızda da o zəng vurur. Gecə. Zaur zəng vurur ona deyir, amma o xəstəliyini də ondan gizlədirdi. Ha. Demirdi. Bu bəli, başqa bəli. Fikirlərlə yaşayırdı Zaur. Bəli. Ki qayıdacam, belə olacaq, belə olacaq, belə olacaq. Amma o xəstə idi, bilirdi ki öləcək. O yenidən onu özünə bağlamaq istəmirdi. Bəli. O deyirdi, get xoşbəxt ol. Sənin öz həyatın olacaq. O da qadının fədakarlığı. Yəni, bəli, amma mənə elə gəlir ki, çoxları bu nüanslara heç fikir verməyib bəlkə də. Bəlkə də. Yəni, insan daha çox o biri film üçün deyirdimi, üzdə olanı görür. Bəli. Dərinə getmir, fikirləşmir, bəlkə də. Əslində, rejissorun da böyüklüyü ondadır ki, bəli. Tamaşaçını illərlə sual altında saxlasın, təsir hər altında dəfə baxanda saxlasın. Yeni bir şey bəli, görür. Elədir. Və əvvəllər fikir vermədiyi nüansları tapır. Bəli. Və deyir ki, vay, mən niyə bunu heç düşünməmişdim? Düzdür. Amma özür istəyirəm. Mən indi işləyəndə təbii ki, bəli. Bağışlayın. Bəli, əlbəttə bu, yəni onu işləyəndə siz onları, bütün hisləri yaşamışsınız, keçirmişsiniz, özünüzü onun yerinə qoymuşsunuz. Bəli, bu mütləq olmalı idi. Əlbəttə, mən ona görə deyirəm ki, o qadına mənim yazığım gəlirdi. Ki o bir qadın kimi, bir insan kimi heç xoşbəxt deyildi. Bəli. Orada bir gözəl də söz var, o da bir sitata çevrilib ki, insanı özü özündən heç nə uzaqlaşdıra bilməz. Nə təyyarə, nə qatar. Həqiqətən də çox danışılacaq bir filmdir, amma mən saata baxıram, istəmirəm. Vaxt bitsin, çünki digər mövzular var, onları da sizinlə danışmaq istəyirəm. Biz səsdən danışırıq, biz bu səs ayrıca bir sənətdir, həqiqətən də biz dublyajdan danışdıq. Bugün həm də siz söylədiniz ki, bu ümumiyyətlə bugün həm də universitetlərdə də İncəsənət Universiteti olsun. Yəni bununla bağlı böyük sənətkarlarımız böyük məktəb keçirlər. Elə günü bugün də bu davam edir. Düzgün səsdən istifadə etmək, səsi düzgün belə deyək də quruluşda inkişaf etdirmək, kökləmək. Bəli, hə? Bu da böyük bir zəhmət, bu da böyük bir məktəb və bir başqa bir mövzudur. Bunu necə etmək lazımdır? Yəni istərdik ki, bu barədə sizin də tövsiyələrinizi də, məsləhətlərinizi də verəsiniz.
Bilirsiniz, mən səs kökləmək deyəndə o, onun da bir sənət müəllimləri var da, belə deyək. Bəli. Yəni biz oxuyanda, yəqin ki indi də var, bilmirəm. Mən uzun müddətdir o sən necə deyim, oradan uzaq düşmüşəm. O, indi universitet deyirlər, biz institutda oxuyurduq. Bəli. Biz vokal dərsi keçirdik. Bəli, vokal dərsi və səhnə danışığı. Səhnə danışığı 100% var, o var, bilirəm. Bəli, var. İndi yəqin ki vokal da var, bilmirəm. Düz heç soruşmamışam da bu cavanlardan. Amma orada bu səsi idarə etməyi öyrədirlər. Yəni hər şey var da, aşağı səs, bu bölgü var da, nə bilim, boğaz səsi, sinə səsi, sinə gəngələn səs, burun səsi, beyin səsi. Yəni bunlar var, bu bölgülər var. Yəni onu orada artıq elə bir tənzimləyirlər də, öyrədirlər. Və aktyor oradan çıxanda, insan artıq belə deyək də, hardasa hazır olur. Oturuşmuş artıq bir bəli, səs tembiri ilə. Əgər həqiqətən ciddi yanaşırsa və bununla məşğul olursa, indi nə gizlədəyi var da, nəyimə lazım, eləsi də var da. Bəli. Amma bu, bununla ciddi məşğul olursa, əlbəttə o artıq hazır çıxır. Bəli. Və sabahları o teatrda, istər bax dublajda, istər kinoda, hara gedir getsin, səs lazımdır. Biz danışırıq axı, biz insanıq, biz ünsiyyətdə olanda səslə bir-birimizlə ünsiyyət qururuq. Bəli. Biz danışırıq və rəhmətlik professor Mehdi Məmmədov həmişə deyirdi ki, aktorun ən əsas aparatı danışıqdır. Əgər aktorun danışığı bərbaddırsa, o aktor ola bilməz. Nit qabiliyyət. Nit mütləq, mütləqdir. Təbii. Gözəlliyi sən, ola bilər. Hər şey, amma fakturası, boy, buxun, bəli, yaraşıq, hər şey ola bilər. Deyir, o ağzı açana qədər. Amma bəli, əgər o yaxşı danışa bilmirsə, tamaşaçı onu başa düşmürsə, bəli, o kimə lazımdır? Heç kimə. Kinoda əvvəllər, köhnə vaxtlarda filmi çəkirdilər, sonra onu səsləndirirdilər və lazım olanda rejissorun istəyi ilə, ya səsi xoşuna gəlmirdi, ya bu yaş məsələsidir və yaxud onun səs tembri o obrazda görmürdüsə rejissor, onu dəyişə bilirdi başqası ilə və onu, bəli, başqası səsləndirirdi. O da imkan yaradırdı ki, rejissora istədiyi kimi yəni bacarırdı, eləyirdi bunu, yəni var idi. Bəli. Amma indi hər şey çəkiliş meydançasında baş verir. İndi aktoru təzədən heç kim səsləndirmir. Yox, hər şey ona görə bizim bu aktorlarımız, yəni tələbələrimiz buna daha ciddi yanaşmalıdır ki, sabah mən filmə çəkiləndə teatr öz yerində, amma hətta filmdə də mən elə danışmalıyam ki, rejissor mənə cəsarətlə o rolu verə bilsin. Bəli. Mən o rolu nəinki görüntü ilə, hətta səsimlə də düzgün ifa eləyə bilim, bəli, bəli, çatdıra bilim. Əgər mən onu oynayıram və heç kim danışığımla başa düşmürsə heç nə, ikinci dəfə o rejissor mənə rol verməyəcək. Hmm. Və yaxud da ki, elə yarıda kəsəcək, deyəcək ki, lazım deyil, bacarmır, başqası ilə əvəz eləyə bilər. Bəli. Yəni bu çox vacib bir şeydir. İndi siz daha düzgün toxundunuz bu məqama. Bəli, mən olmalıdır. Düşünürəm ki, bu məsləhətləriniz, bu tövsiyələriniz də indi sənətə gələn, bu sənətdə gələcəkdə özünə bir peşə kimi qəbul edək insanlara da hardasa bir ipucu verdiniz, bir məsləhət tövsiyə verdiniz. Mütləq olmalıdır bu. Bəli. Bəli. Çox təəssüf ki, yekunlaşdırmalıyıq Nəcibə xanım. Vaxt, zaman bizə hakimdir. Və illər keçir, amma əlbəttə ki, sizinlə sizin yaratdığınız, sizin ifa etdiyiniz o doğrudan da mühtəşəm əsərlərmi deyim, filmlər və bugün dublajda bir çox insanları siz səsləndirirsiniz. Hər biri bizə doğmadır. Bunun üçün sizə təşəkkür edirik. Çox qısa olaraq, bugünkü dublajın vəziyyəti qane edicidirmi? Bugünkü dublaj əvvəlki ilə müqayisədə çox fərqlidir. Yəni. Çox fərqlidir, bəli. Yəni mən bu 90-cı illərdən bu yananı deyirəm, ha. Əvvəlki bizim kino studiyada işlədiyimiz dublajı demirəm. Bəli. Orada
tam sinxron, təmiz, dəqiq, səlis dublaj idi. Amma sonra hər şey dağıldı və yenidən bu müxtəlif telekanallarda yaranmış dublajları nəzərdə tutub deyirəm ki, əvvəlkilərlə indikində çox böyük fərq var və əgər əvvəllər 2-3 səslə qani olurdusa, yəni başqaları yox idi, belə deyək, təxminən də belə deyək. İndi daha çox. İndi, bəli, bizim çox böyük bir dəstə dublaj aktorlarımız var, yetişib, hərə də özünə görə çox yaxşı işləyir. Məsələn, mənim xoşuma gəlir. Bəyənirsiniz, qəbul edirsiniz. Bəli, niyə də yox. Gələcəyi də bu inkişafı gələcəyi, var. Əlbəttə, get-gedə inkişaf var. Bəli. Hər barədə, həm texniki tərəfdən, həm də ki, bu səs tərəfdən və aktorların ifası tərəfindən. Bəli, inkişaf var. Çox sağ olun, çox təşəkkür edirəm Necmə xanım. Çox maraqlı həm söhbət siz həqiqətən də, amma yekunlaşdırmalıyıq, yenidən görüşmək ümidilə. İnşallah, siz də çox sağ olun, təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər, hörmətli dinləyicilər. Sabah yenidən görüşmək ümidilə sizinlə sağolaşırıq. Bakı Retro FM-də qalın.